Azərbaycanın ərazi bütövlüyü uğrunda mübarizədə qəhrəmancasına vuruşan Azad Hümbətovun xatirəsi əbədiləşdirildi. Silahlı Qüvvələr günündə baş leytinantın doğulub boya başa çatdığı evin qarşısında barelyefi ucaldıldı. Əslən Göyçə mahalında olan Azad Hümbətov 1996-cı ildə Bakıda doğulub. Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbinin tank bölüyü ixtisasını bitirən baş leytinant Füzuli, Qubadlı və Xocavənd istiqamətlərində gedən döyüşlərdə iştirak edib. Elə həmin döyüşlər zamanı komandirlik etdiyi tankı ilə minaya düşüb. Leytant rütbəsi aldı. İzamiyyat olundu Füzuli rayonuna. Füzuli də tank komandiri, tağım komandiri işlədi. Döyüş vaxtı bölük komandiri işlədi. Baş leytinant bölük komandiri işlədi. Döyüşdə də Füzuli ərazisində döyüşdən qayıdarkən 27 oktyabrda şəhid oldu. Bugünkü bizim bu insanların bu torpaqlarda gəzməkləri bizim ordunun Ali Başkomandanın səbəbinə olub. Allah ordumuzu Azərbaycanın Ali Başkomandanını qorusun ki, bu dəmir yumruq altında xalqımızı, ordumuzu birləşdirdi. Bu birləşmə nəticəsində də biz qalib olduq. Qalib olduq və ikimiz oldu, şəhidlərimiz oldu. Allah Taala'dan şəhidlərimizə rəhmət diləyirəm, şəhid ailələrinə. Üzümü tutup deyirəm ki, başınızı uca tutun. Bugünkü əziz gündə o başımızı uca eləyir. O üç bayrağı, üç rəhli bayrağımızı yuxarı qaldırdısa, Allah da onun adını həmişə yüksəklərə qaldırdı, şəhid zirvəsinə yüksəltdi. Füzuli istiqamətində, Cəbrayıl istiqamətində çox böyük şücaətlər göstərmişdi. Dostlarından, yoldaşlarından bir çox soruşduq. Həqiqətən də vətənpər. Əvvəl gündən deyirdi, mən bu yolu seçmişəmsə, mən sona qədər babalarımın, orada qalan əzizlərimin qisasını mən düşməndən, yağı düşməndən almalıyam. Döyüşlərdə göstərdiyi şücaətə görə Azad Hümbətova ölümündən sonra Vətən Müharibəsi Qəhrəmanı adı verilib. Baş leytinant həm də Vətən uğrunda Füzulinin azad olunmasına görə və Xocavəndin azad olunmasına görə medalları ilə də təltif edilib. Baş leytinant 2. Fəxri Xiyabanda dəfn edilib.